İsveç'te baştan xeyriyyə konsertində Fuad Dadaşovun ifası qonaqlar tərəfindən necə qarşılandı? Rüya Ayxanın Göndər adlı tək mahnılıq singlı hansı səsküyə səbəb oldu? Yenə də erməni uğurluğu. Rusiyanın ORT telekanalında yayınlanan hansı mahnı erməni musiqisi kimi təqdim edildi? Christian Stewart Robert Patterson'a onunla evlənməsi üçün niyə yalvarır? 21-ci əsrin ən yaraşıqlı kişiləri kimlər seçildi? Kübar gözəli kimi tanınan Azəri model Günay Musayevanın hansı açıqlaması aparıcını şoka saldı? Jurnalistlərin hansı xəbəri Kıvanç Tatlıtuğu özündən çıxardı? Son zamanlar reklam çarxlarında ulduzları parlayan məşhurlar kimlərdir? Bütün bunlar TV Magazin'de.